bu həftə Star Life'da. Oğlum Ajda daha ölmedi. Mən istəməzdim ki bu toxunulmazlardan qorxsunlar. İndi xalq da gözündən heç nə yayınmır. Cürəti çatmaz ki yuxarıdan aşağı baxsın. Onu eləyə də bilməz. Nə oxumağa vida eləyə. Üzünə gülürsüz, qorxursuz, yalvarsın. Yeni gəlibdi, amma çox bərk gəlibdi. Seni hər şeydən çox sevdim. Ağzına nə gəldi, sən onu çıxarda bilməzsən. Tikənlərin batır. Onun oxumağı bu qədərdirsə, biz onu belə eləyə bilərik. Dəymə mənə, dəyməyim sənə. İki həftədir. Mənim nə yatdım bilinir, nə durdum. Amerikan skripkaçıları məndən soruşurdular, bu mahnı yanına mənə yazmışsan Əli Kiram. Mənim içim yanır.